Son iki həftədə dünyada koronavirus xəstəliyinin sabitləşməsi istiqamətində müsbət tendensiyalar müşahidə edilir. Belə açıqlama ilə çıxış edən Ümumdünya Səhiyyə Təşkilatının təcili yardım proqramının direktoru Michael Ryan bildirib ki, son bir həftə ərzində dünyada 2,6 milyon insan xəstəliyə yoluxub, 54 min ölüm faktı qeydə alınıb. Mövcud statistika hazırda dünyada epidemioloji vəziyyətin 2-3 ay əvvəllə müqayisədə daha yaxşı olduğunu deməyə əsas versə də, maraqlıdır ki, qurumu mütəxəssis arasında təzadlı fikirlərlə çıxış edənlər də az deyil. Bu mənada yaranmış vəziyyəti xarakterizə edən üst mütəxəssisi Maria Van Kerkhove epidemioloji mənzərənin qənaətbəxş olmadığını xatırladıb. Amerikada yoluxma sayında 13% də azalma olsa da, bölgələrdə nəzərə çarpan artım heç də ürək açan deyil. Başqa sözlə, son 7 gündə Avropada 28, Afrikada 15, Qərbi Sakit Okean bölgəsində 10, Şərqi Aralıq dənizində 9, Cənub Şərqi Asiyada isə 7% artım qeyd alınıb. Azərbaycandakı epidemioloji vəziyyəti gəldikdə isə bizim dünya ölkələri ilə müqayisədə Azərbaycanda hal-hazırda durum stabildir. Belə ki, aprel ayının axırlarından, may ayının əvvəllərindən bizdə iki rəqəmin üzərində artım sayı aşkarlanır, virusun sayı. Ancaq xəstəlikdən müalicə olanların sayı 2 dəfə, 3 dəfə artıq olur. Və bu da onu deməyə əsas verir ki, bizim ölkəmizdə inşallah bu təhlükənin o qədər də qlobalaşmasına belə deyək, qorxmağa ehtiyac qalmır. Ancaq bunlar da bir növ arxayın olmağa dəyməz ki, yəni bizdə bu qarşında digər ölkələr, qonşu ölkələrimizdə bu hadisənin tövbən elədiyi bir zamanda bizlər bundan arxanlaşıb daha da stabilləşə bilmərik. Ancaq istisna deyil ki, xəstəliklə mübarizədə qızıl qaydalar hesab olunan sosial məsafənin qorunması, fərdi qoruyucu və dezinfeksiya edici vasitələrdən istifadə, xüsusən də peyvənd olunmaq əhəmiyyətlidir. Bilirsiniz ki, bizdə yüngülləşməyə gedildi. Yüngülləşməyə gedilməyin də səbəbi ondan ibarətdir ki, bizim əhalimizdə hədsiz dərəcədə belə deyək, peyvəndləşmə işinə yüksək həssaslıq var və bir gündə artıq belə bir parikinqə yoxdur ki, orada növbəli əsasında insanlarımız zamanında gedirəz peyvəndlərini vurmasınlar. Artıq bu peyvəndləşmə işini bilirsiniz ki, 4 milyona yaxın əhalimizdə artıq bu peyvəndləşmə işi aparılmışdır. Bu da onu deməyə əsas verir ki, bu xəstəliyin bizim ölkəmizdə daha ciddi tüğyan eləməsi o qədər də bir təhlükəli olmaz. Qeyd edək ki, Azərbaycanda son sutkada koronavirus əleyhinə 769 vaksin vurulub. Ölkədə vurulan vaksinlərin ümumi sayı isə 3 milyon 793 min 533-dür.